used to look up in the sky and wonder at our place in the stars. Now I just look down and worry about our place in the dirt. Keçmiş pilot ve sonradan fermerə çevrilən Cooper yer kürəsinin bəşəriyyətin öldüyünü görür. Yaxın gələcəkdə iqlim dəyişikliyi kənd təsərrüfatının məhvinə səbəb olacaq və kütləvi aclıq başlayacaq. Vaxtilə Cooperin müəllimi olmuş Professor Brand bizim qalaktikadan başqa digər həyat olan planetləri aşkar etmək üçün ona kosmosun gizli proqramını öyrətməyə başlayır. Cooper seçim qarşısındadır. I've got kids, Professor. Get out there and save them. O, uşaqlarını o qədər sevir ki, nə onları qoyub gedə bilir, nə də onların acından ölmələrinə razı ola bilir. I'm coming back. When? I love you forever. Kinorejissor Christopher Nolan kosmonavtları soyuq, naməlum boşluğa yollayır. Onlar bu nəhəng kainatda mənasız varlıqlar kimi görünür. Lakin onların bəşəriyyəti xilas etmək arzusu çox böyükdür. Onlar yeni eraya həyat gətirən ilk insanlardır. The 9000 series is the most reliable computer ever made. Kinorejissor Stanley Kubrick'in fəlsəfi fantastika janrında 2001 Space Odyssey filmi. Mən bu filmə 7 yaşımda olarkən baxmışam. Məni bu filmə böyük ekranda baxmaq üçün atam aparmışdı. Bu bütün kariyeram boyu mənim beynimdə həmişəlik həkk oldu. Həmin o böyük ekranda olduğu kimi bu səni kainata aparır. Interstellar'ı çəkməklə mən də bugün uşaqlara həmin hissləri çatdırmaq istəyirəm. Interstellar tamaşaçını böyük sürətlə dar və qara yollardan keçirir. Lakin onun bu kosmosdan danışan filmində biz ata ilə qızının sevgisini də görürük. Müxtəlif yalanlar danışmalı olan və konfliktli evladlarını bir daha görməmək qorxusu ilə yaşayan Cooper-i aktyor Matthew McConaughey oynayır. Exploration, discovery, and courage. Burada söhbət cəsarətdən və axtarışdan gedir. Və bu, bizə imkanlarımızın bildiyimizdən daha çox olduğunu bilməmizə imkan verir. Burada biz potensialımızın nə qədər çox olduğunu öyrənir və özümüzə inanırıq. Ən Hathaway qayıtmayacağını bilərək kosmosa gedən Professor Brandin qızı Amelia'nı oynayır. O, filmdəki rolunun çox emosional və cəlbedici olduğunu deyir. And I am a tomboy, so I don't usually like to. Mən oğlan kimiyəm, amma bu filmdə kişilər arasında yeganə qız olmaq biraz qəribə idi. So the boys, you know, for them they were like, "Oh, this suit's kind of heavy," and I'm just. Aktrisa Jessica Chastain Cooper'in qızı Murphy-ni oynayır. O özünü böyük kimi aparır və bəşəriyyəti xilas etmək istəyir. For women this is very odd to get to. Bu ağıllı, bacarıqlı obrazdır ki, ətrafında baş verənləri qavrayır. Qadınlar ağıllı və bacarıqlı ola bilər, amma emosional olmaq olmaz. Sometimes women can be intelligent and capable, but then you're not allowed to be emotional. Do not go gentle into that good night. Tamaşaçılara Memento və Inception kimi filmlər bəxş etmiş rejissor Christopher Nolan kəsə yollardan istifadə etmir. Onun azsaylı komandası fəzada ən gözlənilməz olaylarla müşahidə olunan səyahətini davam etdirdikcə, tamaşaçı büsbütün sujet xəttinə cəlb olunur. Interstellar Titanic həcmli bir filmdir. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi. We'll find a way. We always have. Qarşılar,